Salam əziz dostlar, hoş gördük hər birinizi. Bugün de size belə deyim, həm mentalitetimizin, adət-ənənəmizin ve keçmişimize bağlılığımızın qurbanı olan bizim o ədəbiyyatlarımızdaki prototip olan Kəzbanı təqdim edəcəm. Kəzbanlardan birini. Niyə Kəzban deyirəm? Çünki bu xanımın 3 övladı var. Yetkinlik yaşına çatmalarına az qalıb. İki qız övladı var və mən istəmirəm ki bu xanımımızı yenə adıyla, soyadıyla tanıyasız. Elə bu ona Kəzban deyə müraciət edəcəm. Mən ancaq onun adına, soyadına, bizim hüquq mühafizə orqanlarına, Ailə Uşaq Komitəsinə və bizim qadın hüquqlarını müdafiə edən qeyri-hökumət təşkilatlarımıza verəcəm, sığınacaqlarımıza verəcəm. Çox istəyirəm ki, bu xanımın taleyini siz də eşidəsiz, onun həyat hekayəsini dinləyəsiz. Necə oldu? Necə başladı? Harda böyüdün? Necə bu günlərə gəldin, çıxdın? Uşaq evində böyümüşəm. Balacalıqdan 6 yaşımdan uşaq evində böyümüşəm. İki bacı olmuşuq. Anamız ölüb. Orada böyümüşük. Sonra 15 yaşıma çatmışam. Bir oğlanı tanış olmuşam. Qaçırdıb məni. Qaçırdıb Bakıda qalmışıq. Orada da qaldığımız elə mənim qaçırdığından elə o hər gündən mənə zülmlər edirdi. Məqsədin nə idi? Bax, nəyə görə məhz 15 yaşında sən belə erkən nigaha rəvac verdin, razılıq verdin? Məqsədim heç bir şey, sadəcə oradan çıxmaq istəyirdim. Heç, yəni, bəlkə də başa salanım, bəlkə də valideynim olsaydı elə olmazdı. Yəni düşünürdün ki, oradan sonra sənə daha xoş həyat. Belə hər dəfə elə düşünürdüm. Yəni çıxdım buradan, yəni yaxşı həyat görəm. Mən bilməzdim elə olar. Gəldi məni gətirdi Bakıda yaşadıq. İşgəncələr, zülmlər verdi mənə. Sonra Lənkəranda mənə verdilər axtarışa. Dedilər verəcəyi oğlanı tutacaqlar. Məni gətirdilər Lənkərana. Lənkərana gətirəndən sonra da 15 gün Lənkəranda olurdu. 15 gündə Bakıda işləyirdim. 15 günü gəlirdi, mənə zülm verirdi, vururdu, döyürdü. Dedim, qalmıram da burada, mənə apar özündən də. Ev tut, qal, mənə də apar özündən. Aparmırdı, vururdu məni. Ev tuturdu, başqasıyla qalırdı, qadınlarla qalırdı, bilirdim. Amma mənə aparmırdı. Yenə dözürdüm, yenə mənə dedilər, ev yoxdur, düzələcək, indi gəncdir. Sən doğ, uşağın olsun, düzələcək. Məsələn, bir uşağım oldu, düzəlmədi. İkinci uşaq oldu, düzəlmədi. Üçüncü uşaq da jü hamilə idi. Üçüncü uşaq da mən onda babışım günlərim pis oldu. Evlə vurdu məni. Bax, sir-sivətimə, dodağımı azadıma, qaşım. Vururdu hələ məni. Təpiklə qarnımı azadıma da vururdu. Sonra üçüncü uşaq oldu. Yenə də düzəlmədi. Pis yolun yolcusuydu. Uşağımın 3 yaşı olardı ən balacasının. Özü de işten çıxdı. Narkotikusu da işten çıxdı. Dedi sakraşeniye salıblar məni. O, yani belə insanı saxlamazlar ya orada. Nə gör? Bunu yani, hamı bilir. Yani mən ona şər atmıram. Olduğunu deyirəm. Elə bir ki çıxdı 6 il evde kaldı. Mənim de ev dustağı elədi. Daha mən astı. Geldiler asan yerde məni götürdüler. Uşaqlar gözünün qabağında məni asırdı. İynə vururdu mənə, narkotik vururdu mənə. Yəni güclə mənə, zorla narkotik vururdu. Belə həyatım davam elədi. Yəni indiyənəcən. Yəni Son hadisə necə oldu? Yəni son bax sənin bu qaçışına hal-hazırda sən bizim yanımızdasan. Sən hal-hazırda belə deyim, əmin əllərdəsən. Necə oldu? Necə qərar verdin? son Hansı hadisə buna səbəb oldu ki, sən artıq 17 il sonra, 18 il sonra bu addımı atmağa qərarlı oldun? Mən çox istəmişəm, amma uşaqları buraxıb getməmişəm. Amma son vaxtlarda ona deyirdim ki, yəni mənim uşaqların yanında söymə, artıq söz demədi. Uşaqlar böyüdü, deyir, məsələn, mənə pis söz deyirsən,
tozgunsan, nə bilim, nəsən. Uşaqlar gəlir mənə sual verir, ana, onu sənə nə etsin deyir. Deyirəm, elə demə də, uşaqlar mənə sual verir, mən ona nə deyim. Son, dünənki günü mənim evdən çıxdığım gün uşağımı vurdu. Üçü dözə bilmədim, uşağı heç kəs onun əlindən ala bilmədi. Üç uşağımın üçünü də vurdu. Yəni, məcbur qaldım uşaqlara, dedim ki, uşaqlar, mən gedim sizi buradan saxlamaram, çıxardaram. Heç kəs kömək eləmir də, valideynləri kömək eləmir. Yəni, mənim arxam yoxdur, bir kömək eləsin. Hə, bizi vurdu, öndürdü, genə, məsəl üçün, biz özümüz üçün sakit qalırıq. Yəni, kömək edici insan yoxdur. Mənə də deyir ki, sən kim, nə edəcəksin, sən mənə heç bir şey elə bilməyəcəksin. Bax, bu hadisələr deyirsən ki, artıq 17-18 ildə dəfələrlə olub. Hüquq mühafizə orqanlarından müraciət etmişsənmi və etmişsənsə reaksiyalarına olub? Bir dəfə olub o, mənim bacım gəlmişdi bizə. Qonaq kimi Rusiyada olurdu, qonaq kimi gəlmişdi, ona da işgəncələr edirdi. O, elə bir şey qonaq kimi gəlmişdi bizə. Ona dedi ki, sən evdən bayraq çıxmayacaqsan. Gəlmişsən bura, bilə ki, Rusiya vaxtı gələcək, həmin gün çıxacaqsan, buradan uçacaqsan, samolyotundan gedəcəksən. O da dedi, mən gəlmişəm, bura gəzmədi, sən mən niyə buraxmırsan? Gecə idi, yatmışdıq, bir də gördüm, boğulma səsləri gəlir. Uşaqlar durdu, qışqırdı, mən də ayıldım, gördüm, mənim bacımı boğur yorğan döşəkdə. Boğur, bilirsiniz nətərdir, başqa şeylər... Mən yatandan sonra başqa şeylər zatlar eləmək istəyirmiş, əxlaqsızlıq eləmək istəyirmiş. Mən bacımı onunla albayaxaya ayıldım. Səhər mənim bacım oldu, səhər oldu, zəhəm burada öz qayınına zatına ki, gizlində. Gəlin məni götürün buradan, bəs belə hadisələr oldu. Bacım da bilirdi ki, o mənə narkotik vurub, həmin vaxtlar mənə narkotik vurub. Bacım çıxdı, gəldilər, onu apardılar. Getdi, vermişdi, Lənkəran 102-yə zəng vurmuşdu, mən gəldi 102-yə apardı. Mənə bu evdən aparanda, mən aparmadılar mənə, mən dedi ki, qaynım ki, siz gedin, mən özüm gətirərəm. Mən getdim ora, mənə evdə amma dedi ki, sənin hünərin var ki, sən ora deyərsən ki, mənə işgəncə verirdi, nə bilim, nəsə olurdu. Yəni, heç bir söz demirsən, belə bir şeylər olmayıb, yalandır. Mənə getdim ora. Qorxdum. Dedi, mənə polis zat heç bir şey eləyə bilməz. Yəni, bizə polis bata bilməz. Yəni, sən desən də, sən yenə buraxacaq, elə bura gələcəksən, sən ondan sonra öndürəcəyəm. Mən də məcbur qaldım. Polisə dedim ki, mən hər şeyini dedim. Narkotikin, evində narkotikin olduğunu, hər şeyini də dedim. Dedilər, adı familiyamı da yazdılar ki, yəni, nəzərə alırıq, narahat olmayın, qorxmayın. İzahat dedim, mən iki cür yazaram. Bir cür yazaram ki, yəni, bu hadisələr olub. Amma biz öyle yazıram olmayıb. Olmayıbı niyə yazdım? Çünki dedim, mənə onu görsədəcəklər. Mənə belə, əslində mənə hədələdi. Heç elə şey məncə olmaya bilər. Amma mən məcbur qaldım, yazdım. Şöbədən orada mənə dedilər ki, siz gedin, biz səhər bu işə baxacaq. Amma hər gün gözlədim, heç bir səs çıxmadı onlardan. Bir il ötüb, həm məsələn üstündən? Çox müddət keçib onun üstündən. Elə... Və ondan da inamın itdi. Yox, ona görə, məsələn, bir şey olurdu, döyülürdüm, zaten deyirdim ki, hara gedim, axı, polis baxmır. Məcbur, mən dünənki günü istəyirdim özüm mənə sevməyəm. Mən istəyirdim, gedim özümü atam çayam. Dedim, yox, uşaqlar mənə yalvardı ki, anam, deyirəm ki, özü heç nə eləməyəcəksən. Sağ qalacaqsan, biz de heç nə eləməyək özümüzə. Dedim, yaxşı, heç nə olmayacaq. Mən sağ olacaq, amma sizi də götürəcəyəm. Sən uzatlarını istəyirsən. İstəyirəm mənə. Onlarda qalmasın mənim uşaqlarım. Yoxlaya bilərsiniz, yəni şəhərin mərkəzində yaşayıram. Özüm də işləyirəm, məsələn, günə 12 manatdan işləyirəm. Maaşımı alır məndən. Verməyəndə də, məsələn, bir şey istəyir məndən vermirəm. Məndir araq almıram, gəlir uşaqlarla izdivat çəkir. Mənim acılma, məsələn, uşaqlardan çıxır, döyür uşaqlar, məcburam verəm. Alam araq onun üçün. Bax, bu da bir dəhşətli hekayə. Nəzərinizə çatdırım ki, bu dinləyəcəyiniz nə son, nə ilk hekayədir. Bu dinləyəcəyiniz və dinlədiyiniz yeganə tükəzban deyil.
Azərbaycanda belələr çoxdur. Haqq səslərini, onlara olan işgəncəliyi, zorakılığı çatdıra bilməyənlər çoxdur. Amma bugünkü bizim qəhrəmanımız özündə o cəsarəti tapdı və bizə sığındı. Mən buradan hüquq mühafizə orqanlarına səslənirəm. Onun övladları, 3 övladı, 1 qız, 1 oğlu, 2 qızı. Bax orada həmin o adını çəkmək istəmədiyim şəxsin yanındadır. Orada zorakılığa məruz qalıb. Nəzərinizə çatdırım ki, ailədə ümumiyyətlə belə problemlər var. Çünki xanım mənə dedi ki, qaynının da ailəsində eyni problemlər var. Və həyat yoldaşı bir neçə aydır ki, artıq o da ərini tərk eləyib gedib. Mən çox xahiş edirəm. Qadın əmin əllərdə olsa da, övladlar təhlükə altındadır. Təhlükə.